Sevil ana gilədir. Şəhid Elvin İsmayılovun bacısının ad günüdür. Salam, hoş gördük. Necəsiz? Ad gününüz mübarək. Böyük qız olasınız. Sizin də ad günü. Buyurun, hoş geldiniz. Salam aleyküm. Siz sağ olun. Yox, orada yol gəlmişim. Cəmi şəhidlərimizə rəhmət eləsin, məqamları ucadır. Şəhid Elvin İsmayılovgilin ailəsinin ziyarətindəyik və bacısının təbrikə gəlmişik. Böyük qız olasan, Tebrik ediyoruz. təbrik eləyirik. 100 yaşayasan, bütün arzularına çatasan. Nərmin qızımız, təbrik edirəm səni. O gün olsun 100 yaşını qeyd edək. Bilirəm ki, hər zaman qardaşın sizinlədir, bizimlədir. Və qardaşımın bu gün ruhu şaddır ki, biz yəni hər zaman sizin yanınızdayıq və o hər bir şəhidin ruhu şaddır və bacısının belə bir şad günündə onun qardaşı da bilirik ki, yanındadır. Ümid Xeyriyyə Cəmiyyətinin sədri Raya xanım sizə belə bir bilərzik hədiyyə aldı. İnşallah düşərli olar, can sağlığı ilə istifadə eləyin. Buradan Sevil anaya qucaq dolusu salamlarımızı göndəririk. Allah ziyarətini qəbul eləsin. Öpürük sizi Sevil ana. Bağrımıza basırıq. Hər bir şəhid anasını öpürük, bağrımıza basırıq. Yaxşı ki varımızsınız.